Bugün vətən müharibəsində canlarından keçən qəhrəman şəhidlərimizin anım günüdür. Səhər saatlarından başlayaraq şəhid ailələri, qazilər, hərbiçilər, ictimaiyyət nümayəndələri və rəsmi şəxslər 2-ci şəhidlər xiyabanını ziyarət edirlər. Böyük insan izdihamı ilə müşahidə olunan ziyarət zamanı vətən müharibəsində canlarından keçən qəhrəman şəhidlərimizin xatirəsi dərin ehtiramla yad edilir, onların ruhuna dualar oxunur. Vətən müharibəsində şəhid olan Mayor Vüsal Vəliyevin qardaşı Elyar İslamoğlu və bu il sentyabrın 12-sində düşmən təxribatının qarşısını alarkən şəhid olan Gizir Səbu Əhmədovun qardaşı Sənan Əhmədov təəssüratlarını bizimlə bölüşüblər. Qardaşımın olduğu yer Suqovşanda döyüşdü, Zəngilanda döyüşdü, Ağdərədə döyüşdü, Şəki batalyonu ilə döyüşə girdilər Füzuli tərəfdə. 3 dəfə yaralandı. Getdi Zəngilana. Zəngilanda maşının içindən yanan adamı çıxardanda əli yandı. Böyründən minamyotla vurdular. Orada da qəlb əlinə doldu. Ondan sonra xüsusi təyinatı ilə girəndə döyüşə Ağdərə istiqamətində. Orada da başı ilə kasqanın arasına qəlpə girdi. Mən zəng eləyəndə o döyüş ərəfəsində. Dedilər, qardaş, onun tağımından hamısı şəhid olub. 2 nəfər sağ qalıb. Ümidlə gözlədim. Ya, o çətin bir istəyir, zəng eləyib vayinkomata. Mənim qardaşımın nə işi gəlib? Xəbər var, deyə soruşmaq. Zəng elədim bir gün qabaqcadan, 12-si idi. Dedi, yaxşıdır hər şey, narahat olma. Axşamdan səhərə kimi zəng elədim, zəng çatmadı. Gün orta yazmışdı mənə ki, təcili sözüm var. Səhər gün telefonu götürəm ki, o deyildi. Mən gedib Gəncəyə həmin günün axşamı. Mən inanmırdım ki, mənim qardaşım olar. Çünki artıq neçə dəfə idi ki, səhvən deyirlər, qardaşın şəhid olub, amma yaşayırdı. Mən gedim onu görəndə, o hissi başa salmaq olmur. Şəhid Mayor Vüsal Vəliyevin qardaşıyam. Qardaşım 27 sentyabrda Murovdağdan döyüşə başlayıbdı. 9 noyabrda Şuşada şəhid olubdu. Onun həmlə taborun komandiri idi. Onun komandirliyi ilə onun tabiəsində olan o igidlərin sayəsində xeyli yüksəkliklər işğaldan azad olmuşdu. Murovda ilk yüksəkliklər qardaşımın tabiəçiliyində azad olmuşdu, onun komandanlığı ilə və cənab prezident elan eləyəndə biz çox sevinmişdik, çox şad olmuşdu ki, artıq bizim ilk yüksəkliklərimiz azad olundu. Torpağımızın o ilk qarışları asta-asta azad olmağa başlayıbdı. Qardaşımın itkin xəbəri yayıldı və atam dözmədi, atam dünyasını dəyişdi, amma bizim ailəmiz qürurludur bugün. Bizim ailəmizin başı dişdir ona görə ki, torpaqlarımız artıq işğaldan azad olunubdur. Bizim torpağımız, dövlətimiz, bizim vətənimiz, qardaşlarımızın, o şəhidlərimizin bizə əmanətidir və onu göz bəbəyi kimi qoruyub gələcək nəslə çatdırmaq bizim borcumuzdur. Bir daha xalqımıza təşəkkür edirəm ki, şəhid ailələrini tək qoymadılar, şəhid ailələrinin yanında onlar istərsə dəfinlərində, istərsə yas mərasimlərində və istərsə də elə anım günlərində, qələbə günündə xalqımız davamlı şəkildə axın eləyir, şəhid ailələrin yanında olduğunu sübut eləyir, şəhid ailələrin dəstək olduğunu göstərir.